müharibə veteranı qadınlarının sosial yardım ictimai birliyinə Fəridə xanım Vəliyeva müraciət elədi. Fəridə xanım Qarabağ əhalisi, müharibə veteranıdır. Müraciətin də səbəbi Fəridə xanımın Ceyhun Hacıbəyli 30 ünvanında yerləşən Nərmanov rayonunda yerləşən mənzilinin söküntüsü zamanı ona məxsus olan, mənsub olan 98 kvadrat ərazinin pulunun ödənilməməsidir. Bunu nəzərinizə çatdırım ki, evin sökülməsi qeyri-qanunu baş verib, yəni qanunlar pozulub. Necə pozulub? Əslində ev sökülürsə, bir mənzil söküntü işlərinə başlanırsa, bir ay evdə yaşayan vətəndaşlara vaxt verilir, onlar əşyalarını çıxartmaları üçün, mənzil tapıb yerləşmələri üçün zaman ayrılır. Və yaxud pul verilirsə, həmin verilən pulun müqabilində bunlar gedib ev alana qədər bunlara zaman verilir. Bunlara zaman verilmədi. Axşam Fəridə xanıma gətirib sənət verdilər, səhər evin söhdülər. Fəridə xan küllü miqdarda ziyana düşdü ev əşyaları olaraq. Hamısı itdi, batdı, qırıldı. Bu bir. İkinci, Fəridə xanımgil köçəndən təxminən 7 ay sonra, ev söküləndən təxminən 7 ay sonra Fəridə xanımgilin evinin pulu ödənildi. Bu 7 ayda onlara nə kiraya pulu verilmədi, nə onlar harada yaşayırlar, harada yerləşdiriblər, onlar yerləşiblər, ondan maraqlanan olmadı. Və mən tam məsuliyyətimlə deyirəm ki, əgər o 6 qonşu bir yerə toplaşıb, doğrudan da əl-ələ tutub, ta dövlətin yuxarı distansiyalarına qədər müraciət etməsəydilər, onların pulunu verməyəcəydilər, vermək də istəmirdilər. Biz də təşkilat olaraq lap hadisələrin başlanğıcından sonuna qədər onlara kömək elədik. Ancaq 98 kvadrat Fəridə xanıma məxsus qalan əraziyə, o qalan əraziyə gücümüz çatmadı. Təşkilatın üzvləri və digər müharibə veteranları gəldik, baxdıq, aktlaşdırdıq. Orada bir otaqlı, bir mərtəbəli, bir otaqlı ev, mətbəx, santexnik hissə, həyət. Həyətdə 8 dənə ağac var idi, tut ağacı, çiçəklər, albalı ağacı. Yəni, bunların hamısı Fəridə xanıma məxsus şeylər idi, əşyalar idi, mülkiyyət idi. Onu Xəzər İnşaata məktub yazdı. Xəzər İnşaatdan cavab gəldi ki, biz bu ərazinin Fəridə xanıma məxsus olması ilə bağlı heç bir məlumatımız yoxdur və bu bizə aid deyil. Fəridə xanım o vaxt müraciət elədi Bakı Şəhər İcra Hakimiyyətinə. Bakı Şəhər İcra Hakimiyyətinin qeyri-rəsmi əməkdaşı. O niyə qeyri-rəsmi idi onu bilmirəm. Vidadi müəllim Əliyev əslində bu işlərin başında duran, bax, bu insanların haqlarının, hüquqlarının tapdalanması, mülkiyyətlərinin talanması Vidadi müəllimin günah ucbatından baş verdi. Deməli, mənim evim Ceyhun Hacıbəyli 30, ev 68 ünvanda yerləşirdi, Nərmanov rayonunda, Nəsimi bazarına yaxın bir ərazidə. Bir gün qapımız döyüldü 2013-cü ildə. Vidadi adında bir nəfər içəri daxil olub, dedi ki, bu ev sabahları burdan götürülür. Yolun qırağında 3 ev idik. Neçə il idi ki, biz o evdə yaşayırdıq. Uzun illər idi. Orada kvadrat çox böyük idi. Çünki ev əslində 5 ailəyə mənsub idi. 480 kvadrat təxminən, bax, belə bir bizim təkcə deyil idi də, qonşularımla bərabər. Və eyni zamanda mənim bacımın, qardaşımın, bacılarımın da evi orada yerləşirdi. Yəni, hamımız orada olurduq. Bir hissə qonşuların adını idi, amma böyük bir hissədə o bacımlarıma mənsub olan hissə mənim adıma əvvəldən düzəltdirmişdik. Yəni, o cür sənədləşmişdi. Sizin adınıza neçə kvadrat? Mənim adıma 420 kvadrat idi. 420. Orada, bəli, 420 kvadrat yer idi. Yəni ki, evin içindən də iki mərtəbə idi arxa tərəfdən. İkinci bir balaca mərtəbə də var idi. Qabaq tərəfdən isə bir mərtəbə idi. Birinci mərtəbədə və zirzəmidə biz onu parket maqazinləri kimi, ondan sonra orada qumda, pesok
də elə bir ki, satılırdı. Obyektlər var idi. Alt elə elə obyekt idi. Bəli, hamısı bizə mənsub idi. Biz 4 bacıya mənsub idi hamısı. Və biz onunla dolanırdıq. Çünki biz köçkün idik. Bakıya köçkün gələndən sonra o evi mənim atam almışdı. Yoldaşım sənədləşdirib düzəltmişdi. Böyük bir sahə idi. Biz onu alanda daş hasarın içində çöldə darvazası var idi. 420 kvadrat ərazidə əvvəl alan vaxtı 2 balaca otaq idi, bir də kuna, hamam, həyətdə töxini, amma sonra onu tamam söhdüdük, yeni proyekt ilə, proyekti də durur indi, yeni bir ev şəkilinə saldıq, də tikdirdik, hazır elədik. Və içi də gözəl mebellər idi, hər kəsə mənsub idi, bir hissəsində bir bacım olurdu, bir hissəsində mən olurdum, alt tərəfi də vermişdik arendiya. Təsəvvür eləyin, bir gecənin içində bizə xəbər verdilər ki, bu böyük ərazi sökülür. Bütün qonşularımız da şoka düşdü, qonşuların da evləri söküldü bizimki ilə bərabər. Amma sökülməyən qayda qanunları var. Biz dedik ki, evi yoxdur, lap yaxşı. Əgər prezidentimiz məsləhət bilibsə, yol genişlənilməlisə də biz nə deyə bilərik ki? Amma niyə bizə heç olmasa bir həftə öncə xəbər vermirsiniz? Nəsə, heç də bunu danışmağın mənası yoxdur. Çox çətinliklə, çox belə bir pis vəziyyətdə bütün o yolla keçənlərin çoxu da şahid ola bilər. Yəni ki, mənim bütün Rumıniyanın mebelləri asfalt yolunun ortasına töküldü və 2000 manatlıq divanım 200 manata satıldı. Keçən, gələn, maşınla o tərəfə ötən, bu tərəfə ötən bizdən əşyaları alırdı da mən fikirləşirdim ki, bunu hara yığım bir gün içində, həmin yığmağa yer yox, Bakıda hamının evi darısqal, hara yığa bilərdim ki onu. Bütün əşyalar elə yoldaca satıldı. Axşam düşəndə lap əşyaların qiyməti lap yenidə aşağı. Çünki Qarabağdan qaranlıq gəlirdi. Mən fikirləşdim ki, gecə əşyanı yolda necə qoymaq olar? Elə olurdu ki, 10 manata, 5 manata, servantlar, otaqlar çox idi. İçinin nə qədər əşyası var, hamısını o cür satdıq. Kompensasiya ödənmədi. Kompensasiya necə ödəndi? Kompensasiya ödəndi, axı mənim kupçada 320 kvadrat idi bizim yerimiz. Mənim o bacılarım hamısı öz payını burada mənim adım olan, mən özüm verdim və güya mən biraz ağıllı çıxıb, o yola düşmədi, kənarda qaldı, 30 metr kənarda. Qalan hissəni mən götürdüm. Bu da 98 kvadrat idi. Əvvəl 90 kvadrat ölçdülər, sonra 98 kvadrat ölçüldü. Ölçüldü, deyildi 98 kvadratdır. Mən JEK-in işçilərini çağırdım. JEK-in işçiləri gəldi, akt bağladıq. Həmən akt indi buradadır. Akt bağladıq. Göstərildi ki, burada 98 kvadrat yer əlavə qalıbdır. Baxmayaraq ki, kupçada yox idi, amma həmən ev, həmin tex pasportda var idi o kvadrat. Buradaydı. Mənim tex pasportum da var, 420 kvadrat deyib, burada göstərilibdi. 420 kvadrat idi. İkinci bir tərəfdən biz o evi alanda, bax bu notariusda müqavilə verirlər, yəqin kökü də var. Yenə də 420 kvadrat, iki otağın həyat yanı sahəsi ilə bərabər biz oranı daş hasarın içində, böyük dəmir darvaza, biz o evi belə almışdıq. Bax bu da onun peçatlı, sənətli, qol çəkilmiş şəkildə sənətdir. Bax, bu da onun aldığımız ərazidir. Amma bunlar bizə, biz bacılara 320 kvadratın yanın 1500-dən pulunu ödədilər. Mən sakit dayanmadım. Bax, gördüyünüz bu telegramaların hamısını prezident aparatına, prezidentə, ondan sonra hər sahiyyədə demək olar ki, hətta aviasiya universitetinə getdim, hətta oruların da rəhbərliyinə mən bir məktub ünvanlandım, bir xahiş bir ziyalı kimi, bir respublika. Amma mənim məktublarımı görüb aparıb çatdırmadılar mı, demədilər mi? Məni sonra məni telegramamın birindən sonra məni icra hakimiyyətinə çağırdılar. Mən getdim icra hakimiyyətinə, bəli. Nərmanovun icra hakimiyyətinə Şahmar müəllim idi, səhv eləmirəmsə. Burada da telegramanın cavabı da buradadır. Şahmar müəllim dedi ki, vallah mən özüm də çox təəccüblənmişəm bu işə. Mən deyirəm ki, o qalan yer var, o sahə var. Oranın sənədini gətirin, mənə gətirir, sənin sənədini qoyurlar pustolun üstünə. Özü də deyir ki, Vidadi Əliyev deyir ki, bu yer mənə mənsubdur. Departamentdə adi bir işçidir. Amma hamı danışır ki, o Vidadi müəllim, Hacıbala müəllimin vuran qoludur da. Onun əli ilə hər yeri söhtürür, hər işi görür. Amma nə olar, gördürsün. Eybi yoxdur, şəhərimizi gözəlləşdirsinlər. Deməli, bu 98 kvadratdan əlavə sizin pulunuz verilir. Mənim özümə verilməyibdir. Bəli, mənim özümə verilməyibdir. Biz 3 bacıyıq, mənim bacılarımın arasında bölmüşdür. Yəni, 98 bəli, kvadrat verilməyib, o kadar verilir. Qardaş, 420 kvadrat yerdən, bəli, 98 kvadratı verilməyibdir. Əlbəttə, mənim orada yerim qalıbdır.
Torpağım qalıbdı. Mən də nəyə görə ki, mənim orada torpağım? Laf tutaq ki, elə onun hamısı İraq olsun, mənimkidir. Amma inanın, səmimiyyəti mənimki deyil. Çünki mənim bacılarım hamısı özünə ev aldı. Yəni, mən verdim, halalları olsun. Çünki hamının haqqı var burada. Və bu Xəzər inşaat. Bəli, Xəzər inşaata da mən telegrama vurdum. Bax, bu məktubda Xəzər, bəli, bax, bu məktubda Xəzərdən mənə gəldi. Dedi ki, sizin burada nə adınız var, nə familiyanız var, nə ünvanınız var, mən neyim? Düz də deyir. Çünki ünvanımı, adımı, familiyamı, vidadə müəllim Əliyev öz adına çıxardıb, orada saxlayıb. Mən dəfələr... Kimdir o Vidadə Əliyev? Vidadə Əliyev heç deyilənə görə, mən dəqiq bilmirəm, deyilənə görə heç onun adı Baksavetçisi də deyil. Yəni, işdə yoxdur onun adı. O çöldən çölə Hacıbala müəllimə kömək eləyən bir insandır. Sonra siz qulaq asmadınız. Şahmar müəllim məni yanına çağıranda, mən dedim Şahmar müəllimə, əhvalatı bax belə sizə danışdığım kimi danışdım. O dedi ki, Fərdə xanım, o yeri valla Vidadi müəllim deyir ki, mənimkidir. Biz də deyəndə ki, sənədini gətir, gətirib sənin sənədini qoyur ortalığa. İndi burada bir maraqlı bir şey çıxır da. Necə ola bilər ki, o boy deyir, hamısı sizin olur, 98 o Vidadinin olur. Bu çox da... əlbəttə ki, absurddur. Onu hamı bilir ki, absurddur. Hacıbala müəllim məni çağırtdırdı yanına. Dedi Fərdə xanım, balalarımın canı üçün mənim o yerdə gözüm yoxdur. Bax, indi Hacıbala müəllim yəqin ki, bunu eşidəcək. Yəqin ki, etiraf edəcəkdir. Çünki axsaqqal adamdır. Hamımızın bir ayağımız burdadır, bir ayağımız gördadır. Heç birimiz yalan danışmalı deyilik. Çünki o dünyanın haqqı hesabı var. Yəqin ki, o deyəcək ki, düz deyir. Mən demişəm. Çağırdı mənə, dedi ki, Fərdə xanım, balalarımın canı üçün mənim o yerdə gözüm yoxdur. Mən də dedim Hacıbala müəllim, bəs o yerdə kimin gözü var? Mənə deyin, gedim yapışım onun yaxasından. Dedi ki, day, onu mən bilmirəm. Da mən bilmirəm, bir adamın adını çəkdi, təşkil, mən onun adını çəkmək istəmirəm, yəni ki, Vidadinin adını çəkmədi. Amma mən 100% bilirdim ki, o yerdə Vidadinin gözü var, departamentin içisi olan Vidadinin gözü var, Hacıbəlam əlimində Vuran Əlidir. Departament deyəndə ki, buradadır da, departament deyilə mənim evimin arxasında yerləşir. Valla o mənzil kommunal departamentidir, səhv eləmirəmsə odur, amma heç Vidadi müəllimin departamentdə də içisi deyil. Sadəcə olaraq bu söküntü işində ondan bir vasitə kimi istifadə edirlər. Mən Hacıbala müəllim onu deyəndən sonra mən Hacıbala müəllimə çox inandım. Sonra orada ətrafda adamlar vardı. Mənə dedilər ki, o yerə böyük bir adamın gözü düşüb. Baksavetdə Nalə xanım var, onun gözü var o yerdə. Sən o yerdən əl çək, əlin batmaz, yəni heç əl çək yenə. Amma mən yenə də əl çəkmədim. Mən yazdım həmişə. Mehriban xanıma da yazdım, dəfələrlə yazıram, dəfələrlə telegrama vururam. Niyə mən 98 kvadrat yerimdən əl çəkim? Bax, nəyə görə? Bu, mənim orada haqqım var, ora mənim yerimdir. Hal-hazırda həmən yerə mən propiskayam. Hələ propiskadan da çıxmamışam. Hal-hazırda o ünvanı... Hal-hazırda o yerdə bəs nə var? Hal-hazırda. İndi hal-hazırda o yerdə həmən bu Xəzər bir inşaat, böyük mərtəbəli ev tikir. Mənim evimi həmən yerdən arsınlar, versinlər. Necə olur ki, müğənnilərə, aktyorlara, aktrisalara ev bağışlayırlar? Mən də Azərbaycanın müharibə əlili olaraq istəyirəm. Heç ayrı cür yox. Elə bir müharibə əlili olaraq mənim 98 kvadrat yerimi versinlər. Yazıçılar Birliyinin üzvüyəm, yazıçıyam. Həmin o sahənin sənədləri var sizdə? Bəli, əlbəttə ki, bəs mən demirəm ki, mənə 320 kvadrat yer verdilər, yoxlamaq olar. Sonra mən Radə xanımı, bircə dəqiqə üzr istəyirəm, mən Radə xanımı əlillər cəmiyyətinə yazdım, İctimai Birliyinə. Əlillərin hamısı gəldi, mənim əlil həmkarlarım gəldi, mənim veteran həmkarlarım gəldi, hansı ki, onlarla cəbhə yoldaş olmuşam. Hamısı gəldilər, o yerə baxdılar və hamısı birlikdə mənim ərzəmə qol çəkdilər. Mənim JEK-dən arayışım və aktım var, aktlaşdırıb JEK. Bütün o JEK-in içiləri də imza atıbdılar ki, həqiqətən də Fərdə xanıma mənsub olan 98 kvadrat ərazi kənarda qalıb yolun qırağında və Fərdə xanım onun haqqını almayıbdır. Və plus Radə xanım öz əlil dostları, əlil yoldaşlarımızla birlikdə həmən yerdə baxış keçirdik və onlar da aktlaşdırdılar öz imzaları ilə. Şəxsiyyət vəsiqələrindəki ünvanları ilə, nə bilim, nömrəsi ilə bərabər akt bağladıq və hal-hazırda da mənim əlimdədir. Mən çox güvənirəm ancaq Mehriban Əliyevaya. Mənim inanıram ki, bizim bütün işlərimiz Mehriban Əliyeva tərəfindən
o haqqı ədaləti sevən o gözəl xanım tərəfindən Mehriban xanım mənə də kömək edəcək. Mən buna inanıram. Və bu gün elə fürsətdən istifadə edib deyirəm ki, mənim ətrafımdakı bütün insanlar yalnız Mehriban xanımı dəstəkləyir. Bizim ümidimiz, ən böyük pənahımız odur. 100-dən artıq telegramam var. Evimin lisenziyası var. Ondan icazə var. İcazəsi haqqında əlimdə sənət var. 420 kvadrat olmağı haqqında əlimdə sənətlərim var. Amma mənim 98 kvadratımı kəsdilər. 320 kvadratı verdilər. Bəli. Mən onu da bildirəmiş. Bunu deməyim artıqdır. Amma onu bildirəm ki, o mənim təkcə mənim kvadratım deyil. O mənim bacılarımın da kvadratı. Və bacılarımın da payını çatdırdım. Yerdə qalanı fikirləşdim ki, bura daha möhtəşəm yerdir, bura daha gözəl yerdir. Buranı alanda, şirkətdə alanda yüksək qiymət alacaq, elə qoy bura mənə qalsın. Şahmar müəllimə mən belə bir sual verdim icra hakimiyyətinin o mavininə. Dedim, sizcə yetimin çörəyini, yetimin malını yemək olar? O da dedi ki, yox. Heç vaxt olmaz. Dedim, elə bu sözünüzə görə sağ olun. İndi mən telegramalarımı, ondan prezident aparatına, yəqin ki, prezident aparatından bunlara yazıblar ki, bu məsələ ilə məşğul olun. Yəqin ki, yazıblar. Amma bunlar da bildikləri kimi məşğul olurlar da. Çünki belə olur da adətən. Gərək daha mübariz olasan ki, sənin işlərin alına.